Kimliyinizi nümayiş etdirmək üçün ən gözəl vasitə geyim tərzinizdir. İllərin trendləri ilə ayaqlaşmaqla yanaşı, özünə məxsus üsluba sadiq qalmaq isə hər bir dəbsevərin arzusudur. Bugünkü buraxılışımızda 2023-cü ilin rəngi, trendləri və stil xəritəsindən danışacaq. Stil xəritəsi insanın fərdi stilinə aid hər bir xırdalığı əks etdirən ekstensiv bir sənəddir. Burada stil xəritəsi hər kəsə individual olaraq hazırlanır, çünki hər kəs individualdır və ona aid tərz qeyd olunur. Stil xəritəsini yaratmaq üçün ilk öncə insanın üz cizgilərinin quruluşu, bədən quruluşu, bədəninin zəif və güclü tərəfləri müəyyən edilir. İnsanın həyat tərzi təhlil olunur. Çünki bizim geyimlərimiz bizim həyat tərzimizə, bədən quruluşumuza, ən çox da bədən quruluşumuza uyğun olmalıdır. Keçən ilə nəzər salsaq, bu ilki trendlər çox da belə fərqlənmir mənim fikrimcə. Çünki son illər bütün kolleksiyalar 2000-ci illərdən ilhamlanıb. Yəqin fikir vermişsiniz. Ona görə də bu, yəni bu hava davam edir bu ildə. Məsəl üçün, keçən ildəki kimi dəri parçalar çox dəbdədir. Dəri parçaları həm toplarda, şalvarlarda, gödəkçələrdə, hər bir kombinasiyalarda, total leather looklarda istifadə eləyə bilərsiniz, çox dəbli görsənir. 2023-də biz təbii ki, yeniliklərlə paralel olaraq ötən ildən, 2021-dən, 2022-dən təbii ki, qalan geyim biçimləri də var ki, bu ildə aktual olacaq da onlar. Rəng olaraq boz rəng bu qışı çox dəbdədir. Triko libaslar, bu əlbisə ola bilər, mini ətəklər ola bilər, qısa don ola bilər, istər krop toplar ola bilər. Dəb təkcə trendlərdən ibarət deyil. Moda dünyada baş verən çətin prosesləri əks etdirməklə yanaşı, problemlərə biganə qalmır, onları üzə çıxardır. Bəzən etiraz edir, dünyanın diqqətini bu və ya digər məsələnin həllinə yönəldir. Bu il hətta rənglənmiş dəri parçalar da əlavə olundu. Natural rənglərdə, məsəl üçün yaşıl rənglərdə, torpaq rənglərində, ümumiyyətlə, bütün natural rənglər çox dəbdədir bu il. Rəngli dəri parçalar dediyim kimi, fakturalara nəzər salsaq, yəni dəridən başqa denim çox dəbdədir. Denim keçən ildəki kimi, total denim. Ümumi, amma bu çoxlarına biraz too much gələ bilər, yəni total deyim, amma ayrı-ayrılıqda da əlbət ki, istifadə eləmək olar. İnsanın həyat tərzinə uyğun hər geyim vahidin istifadəsi ilə 5-6 fərqli tam obrazlar yaradırıq. Burada insanın hara gedəcəyi önəmlidir, iş qrafiki və geyim kodu nəzərə alınır ki, geyimləri tam olaraq insanın həyat tərzinə uyğun olsun. Bu ilki, bugünkü məsəl üçün dəb bizə imkan verir ki, biz bu korsetləri təkcə yəni, bədənimizə yox, saroçkanın üzərində geyinə bilərik, hansısa bir paltarın üzərindən geyinə bilərik. Çox maraqlı görsənil və gündəliyi də istifadə oluna bilər rahatlıqca. Bu il ilimiz doğuşan və pişik ilidir. Doğuşan ilinə özəl, belə deyim, qara rəng elə bir rəngdir ki, hə, məsələn, bu il doğuşan ilidir deyə bu dəbdədir, xeyr. Qaradır, ağdır bu iki rəng, yəni hər zaman stabil öz mövqeyini qoruyub saxlayan rənglərdəndir. Yəni, düşünürəm ki, bunun dəbə heç bir aidiyyatı yoxdur. Ağ-qara, ay doğuşan ili oldu və ya başqa bir il gəldi, qara dəbdən düşdü, xeyr, elə bir şey yoxdur, belə bir anlayış yoxdur. 19-cu əsrin ortalarından dəb elit təbəqədən sonra geniş kütlələr arasında yayılmağa başlayıb. Bu nəzəriyyənin müəllifi Almaniyalı filosof Georg Simmel-dir. Trendlər əvvəlcə cəmiyyətin yüksək təbəqələri arasında yaranır, daha sonra dəbin demokratikləşməsi sadə xalqın yüksək təbəqənin geyim tərzini təkrarlamağa imkan yaradır. Demək olar ki, hər şey dəbdədir. Yalnız bir-iki istisna şərti ilə, məsəl üçün, dəst olan bijuteriyalar və ziniyyat əşyaları artıq antitrendlərdə hesab olunur. Yəni ki, yaraşan sırğalar, yaraşan eyni üslubda olan polyelər və sırğalar. Daha çox məsləhət olar ki, biz qablarımızda olan
elde etdiyimiz həmin bu komplektləri parçalayıb ayrı-ayrı istifadə etməyimiz məsləhətdir. İlk öncə insan öz bədənini tanımalıdır, öz proporsiyalarını bilməlidir və ondan sonra artıq bəli, istədiyin trendə uyğun rəngi də seçgeyin, parçanı da seçgeyin, model olaraq da seçgeyin. Yəni, bunlar önəmli şərtlərdir. Ona görə, əziz xanımlarımız, yəni tövsiyəm nədir? Trendlərə baxıb, trenddən o demək deyil ki, siz bütün nə trenddirsə, onları öz üzərinizə alın. Oradan özünüzə yaraşanı, yəni özünüzə yaxın bildiyiniz bir geyim əşyasını, bəli, geyinin, yəni bunu dəstəkləyirəm. Amma ilk öncə özünüzə yaraşanı seçməliyik. Əgər bizim qardirobumuzda kifayət qədər baza geyimləri varsa, biz həmin baza geyimlərə 1-2 dənə bizə yaraşan trendləri əlavə edəriksə, dəblə ayaqlaşmış olur. Stilistlərə müraciət zamanı ən çox tələbat olan istəklərdən biri stil xəritəsinin tərtib olunması ilə bağlıdır. Stil xəritəsi nədir və onun hazırlanmasında hansı məqamlar nəzərə alınmalıdır? Baxın, stil xəritəsini yaratmaq üçün o stil xəritəsinin bünövrəsində bizim stil vektorumuz dayanır. O stil vektorunu da müəyyənləşdirmək üçün müvafiq biliklərə malik olmaq lazımdır. Əgər bu biliklər yoxdursa, biz stil xəritəmizi yanlış fərziyyələr üzərində quracaq və nəticəsində bizim bu xəritəmiz məqsədə uyğun olmayacaq. Çünki bizim nə zövqümüzə, həyat tərzimizə, bədən quruluşumuza uyğun ola bilməz. Keçən illərə nəzər salsaq, stilist deyəndə hamının ilk ağlına saç və yaxud makyaj ustaları gəlirdi. Heç kim yəni, bilmirdi stilist nədir və ümumiyyətlə, belə bir peşə var. Son illər maraq daha artıb, insanlar araşdırmağa başlayıb ki, bu peşənin vacibliyini, bu da məni və kolleqalarımı sevindirməyə bilməz əlbəttə ki. Stil xəritəsi stilist tərəfindən həyatın bütün anları üçün məxsusi olaraq sizə özəl yığılmış alış-veriş siyahısıdır. Stil xəritəsinin formalaşdırılması zamanı sizin bədən quruluşunuz, xarici görünüşünüz, həyat tərziniz nəzərə alınır. Stil xəritəsinin sahibi olan hər bir xanım özünə yaraşan, gözəlliyini vurğulayan, karetdə ehtiyacı olan məqamları isə gizlətməsinə yardım edən bir vasitə əldə etmiş olur. Əvvəllər, əgər hansısa bir sosial statusa sahib olan xanımlar və yaxud hansısa bir tədbirlərə qoşulan xanımlar, sosial həyatı aktiv olan xanımlar müraciət edirlərsə stilistlərə, məsəl üçün, bu TV işçisi də ola bilər, deyə bilər ki, məsəl üçün, mən cəmiyyət içinə çıxıram, mən gözəl görsənməliyəm və s. Bugün artıq evdar xanımlarımız da müraciət edir. Son bu bir il vəziyyət çox yaxşı tərəfə dəyişib. Artıq qızlar öz anaları üçün qardirob reviziyası xidmətini hədiyə eləyir. Alış-verişimizin səmərəli və effektiv keçməsi üçün bizim qardirobumuzun ehtiyaclarını ilk növbədə başa düşməliyik aydın şəkildə. Bunu necə edə bilərik? İlk növbədə biz qardirobumuzu obyektiv şəkildə təhlil etməliyik. Qardirobumuzda kifayət qədər baza elementləri varmı? Qardirobumuzda olan geyimləri, yenə qeyd etdiyim kimi, həyat tərzimizə uyğundurmu? Bu suallara cavab veririk. Ondan sonra fiziki və dəb mənasında eskimiş parçalardan azad oluruq. Hər bir büdcə uyğun olaraq, məsəl üçün, tərzli görsənmək olar. O büdcədən asılı olan bir şey deyil. Bizim ölkəmiz hər bir kontinentlər bizə paltarlar gəlirlər. Yaxın Türkiyədən, qardaş Türkiyədən də paltarlar gəlir. Çox münasib cəli qiymətə. Kitaydan paltarlar gəlir. Yəni, hər bir regiondan bizə paltarlar gəlir. Zövqlər və rənglər mübahisəsiz olsa da, dəb və stil mövzusunda ümumi qəbul olunmuş, yazılmış və yazılmamış bəzi qaydalar var. Bu qaydalar qardirobunuzdan daha çox faydalanmağı, stil sahibi olmağı və yaxşı görünmək naminə düzgün seçimlər etməyinizə kömək edəcək. Əslində, biçim önəmlidir. Yəni, biçim doğru olarsa, rəngin orada heç bir önəmi yoxdur. Bəli, haradasa razıyam, deyir ki, məsələn, dəri tonuma, dəri tipimə bu rəng yaraşmır. Amma bu rəngin, axı bir rəngin bir neçə tonu var palitrada, yəni zəngindir də palitramız. Yəni, sən bir rəngin, məsələn, bu tonu düşmürsə, mütləq ən azından bir
cəhd et, yəni o rəngin biraz başqa tonlarını üzərinə tut, gör yaraşır yoxsa yaraşmır. Xanımlarımız dəbli görsənməyə çalışırlar, istəkləri var və bu çox vacibdir. Mən ümumiyyətlə bu işə başlayanda mənim ilk ideyam o olub ki, bu sənət hamı üçün əl çatan olsun. Qabaqlar elə fikirləşirdilər ki, ancaq ulduzlar, aparıcılar, hansısa bir belə də tanınmış insanlar stilistlərlə işləyə bilməz, amma belə deyil. Hər bir xanım statusundan, yaşından, bədən quruluşundan asılı olmayaraq baxımlı və dəbli görsənməyə layiqdir və bu, yəni hamı üçün əl çatan olmalıdır. İndi dəb çox böyük spektr əhatə edir. Yəni ki, sırf çox belə xüsusi bir şeylər dəbdədir deyə bilmərik. Eynəkləri, məsəl üçün eynəklərə gələndə son ildən gələn bir trenddir. Daha çox sportiv eynəklər, çox böyük şəkildə üzümüzdə enli böyük qalan və şəffaf şüşələrdən istifadə etməyən eynəklərdir. Pantone Rəng İnstitutu ilin rəngini elan etdikdən sonra bir çox dizaynerlər və modelyerlər öz kolleksiyalarında məhz bu rəngə üstünlük verməyə başladılar. Maraqlıdır, rəng psixologiyası necə işləyir və ümumiyyətlə, ilin ilk alışverişini edərkən hansı rənglərə üstünlük verməliyik? Bəli, Pantone Enstitutunun verdiyi rəng palitrasında bu ilin rəngi Viva Magenta rəngi seçildi, elan edildi rəsmi olaraq. Bu rənglə bağlı nə deyim? Bu, yəni, bildiyimiz, mən izah edim, çünki ola bəlkə izləyicilərimizdən hansısa bilmir, mən gətirmişəm burada rəng kataloqu var. Viva Magenta dediyimiz rənglər, baxın, bu rənglərdir. Bu rənglər necə alınır? Bu rəng... Deməli, fuksiya rəngi, yəni fuşya bildiyimiz moruq rəng, belə loru dilində də deyim ki, yəni hər kəsə aydın olsun. Bu rəng bir neçə rəngin birləşməsindən yaranan bir rəngdir. Viva Magenta rəngi ilin rəngi sayılır. Ümumiyyətlə, bilirsiniz ki, Pantone Universiteti artıq 20 ildir ki, öz proqnozlarını, gələn ilin rəngini proqnozlaşdırırlar və bu proqnozlar hər bir speraya, yəni öz dəbini yeridir. Deməli, haradasa bənövşə ilə qırmızının arasında belə bir maraqlı bir rəngdir. Düzdür, mən bu rəngi daha çox payız qış mövsümünə aid edirəm. Bəlkə də səhv edirəm, amma məncə daha çox payız qış mövsümünə aid olan bir rəngdir. Şərt deyil ki, bu il magenta rəngi dəbdədirsə, biz başdan ayağa elə geyinməliyik. Yəni, monoxromluqdan qorxub çəkilən xanımlar kombin edə bilərlər. Dediyim kimi, pastel tonlarla, daha açıq tonlarla yumuşalda bilərlər də, belə deyim, o al-əlvanlığı haradasa azalda bilərlər. Ümumiyyətlə, rənglərə nəzər salsaq, hansısa bir rəng bir xanıma yaraşmayanda bu normal olan bir şeydir. Yəni, cvetotip, hamının bir cvetotipi var. Hansısa bir rənglər yaraşmaya bilər. O rəngi sadəcə, mən məsəl üçün həmişə Elnar Axamın kursunu keçmişəm, özünüz yəqin bilirsiniz. Yəni, həmişə bizə başa salıb ki, hansısa bir rəng sizə yaraşmayanda biz onu portret zonasından aşağı salmalıyıq. Əgər... Aşağı salsaq, məsəl üçün, şalvar və yaxud ətək hansısı bir rəngdə, o artıq sizə yaraşmaya bilməz. Sadəcə olaraq, portret zonasından aşağı düşməlidir bu rəng. Ona görə də hər bir rəngdən istifadə eləmək olar. Yəni, bu problem deyil. Vizual zövq, müasir dövrlə uyğunlaşan, öz bədən quruluşuna uyğun geyim seçimi qarderobun əsasını təşkil edir. Stilistlə iş qısa yoldur. Bu işin psixoloji aspektləri isə olduqca çoxdur. Əgər hər kəs dəbli geyinsəydi, hər kəsin individuallığını nümayiş etdirmək mümkün olmazdı. Stil xəritəsinin hissələrinə baza informasiya, yəni figura tipi, uğurlu və uğursuz ətək, şalvar, jaket, don, köynək daxildir. Əsas insan özü olmalıdır. Özünü heç kəsə bənzətməməlidir, özü olmalıdır
Və bir neçə belə xırda tövsiyələr var, hansı ki, məsəl üçün, stilistlər onu tövsiyə edirlər. Hər bir obrazda, məsəl üçün, hər bir obrazda minimum 2 aksesuardan istifadə etmək lazımdır. İstifadə etsəz, sizin obrazınız həmişə olacaq dəbli, siz həmişə dəbli görsənəcəksiniz. Stildə belə bir işlək düsturlar var, hansı ki, hər hansı bir bədən quruluşunu daha çox ideala yaxın gətirə bilər. Təcrübəmdə ən çox, məsəl üçün, qarşılaşdığım sual odur ki, bədən quruluşu ilə bağlı, kilolu xanımlara çox dəbdə olduğu oversize geyimlər yaraşmır. Çünki bizi daha da çox kilolu göstərir. Amma biz bədən korreksiyası üslubları istifadə etsək, görə bilərik ki, bu gerçəkdən belə deyil. Siz çox dəbli, çox bahalı parçalar geyinə bilərsiniz. Amma vücudunuz səliqəsizdirsə, hansısa bir nöqsanlar varsa saçınızda və yaxud da dırnaqlarınız yerində deyil və yaxud da hər hansı bir məqamlar var o yerində deyilsə, o heç bir mənası yoxdur. Yəni, sizin dəbli görsənməyinizin ən əsası səliqəlik. O olanda hər şey də yaxşı olacaq. Çox vaxtı insanlar özlərinə hesabat vermədən və bunu qeyd etmədən özləri üçün geyimlərini daxili dünyası əsasında və psixotipləri əsasında seçir. Məsəl üçün, introvert və utancaq insan heç vaxt əlvan rənglər, qeyri-adi kəsimlərdən öz geyimlərində istifadə etməyəcək və hər hansı bir səbəbdən istifadə edərsə, bunu ətrafa bir mesaj olaraq öz hərəkətləri ilə bildirəcək. Yəni, ətrafdan, qıraqdan baxan bir insan üçün bu insanın özünü narahat hiss etdiyi çox bəlli olacaq. Ona görə çox vaxt biz geyimlərimizi daxili durumumuza görə seçirik. Stilin əsas məqsədi dəyərli olduğunuzu bir daha vurğulamaq, yeri gəldikdə geyim vasitəsilə məsafə qoymaq, ilkin mənfi təəssüratdan azad olmaq, diqqətləri üzərinə toplamaq, intellektual bacarığınızı vurğulamaqdır. Stil ədəblə ayaqlaşmaq demək deyil, çünki yalnız dəblə ayaqlaşaraq geyim seçmək, trenddə olanları alıb geyinmək heç də həmişə yüksək zövqdən xəbər vermir. Dəb çox sürətlə dəyişir və dəblə ayaqlaşmaq çox enerji və maddiyyət sərf edə bilər. Bunun yeganə yolu odur ki, biz ilk öncə qardirobumuzun baza geyimlərinin güclü olmasıdır. Əgər, çünki qardirobumuzda kifayət qədər baza geyimlər vahidləri olduğunda biz asanlıqla gündəlik kombinlərimizi yarada bilirik. Moda ilə maraqlanan dəbsevərlər trendləri izləməklə yanaşı, onları həyat tərzində tətbiq etmək də istəyirlər. Bəs görəsən, trendlərə uyğun geyinməklə öz individuallığını qorumaq arasındakı balans necə olmalıdır? Trendlərlə ayaqlaşmaq, əslində, bacaran xanımlar təbii ki, trendlə ayaqlaşırsa, bu müsbət, yəni bu alqışa layiqdir sadəcə. Amma mən düşünürəm ki, trendlə ayaqlaşmaq şərt deyil. Çünki elə bir trend gələ bilər ki, sən bu trendi daşıya bilməzsən, hər hansısa bir səbəb ola bilər də. Yəni, sənin bədən quruluşun ola bilər, sənin ailə vəziyyətin ola bilər. Yəni, bir çox məqamlar ola bilər ki, yəni, mən sırf bizim Azərbaycan xanımlarımızdan danışıram, yəni, bizə aid izləyicilərə görə bunu vurğuluyuram. Yəni, trendlə ayaqlaşmaq olar təbii ki, amma mən üstünlük verirəm ki, insan hər insan özünə yaraşanı seçməlidir və bununla da razılaşmıram ki, məsələn, xanımlar deyir ki, qara rəng arıq göstərir, ağ rəng məni kök göstərəcəkdir, yəni bizə müştərilər olur ki, müraciət edirlər və ya filan rəng heç vaxt geyinməmişəm, mən həmişə qara geyinirəm ki, incə görünüm. Bu yanlış bir fikirdir. Trendlər ümumiyyətlə il ərzində ortaya gəlir və həddindən artıq çox olur. Bunları
ilk önce makro ve mikro trendlere böyle. Makro trendler bizim hayatımızda bir neçe il yer alır. Mikro trendler ise kısa bir sürelik gelir ve çok da istifade olunmur. Çok vaxtı bunlar influencerlar tarafından istifade olunur ve kütle tarafından çok da desteklenir. Trendler o kadar süratle değişir ki, bütün dizaynerlar çalışırlar ki, hər bir mövsüm təəccübləndirsin cəmaati. Ona görə də yeni-yeni trendlərə əl atırlar. O trendlərdən arxasınca qaçmaq da mümkün deyil. Ona görə çox tez dəyişir, çox bahalıdır hər şey indi, özünüz bilirsiniz. Ümumiyyətlə, hər bir qadının qarderobu 70-80% bazadan ibarət olmalıdır. Yəni, baza parçalar olmalıdır, hansıları ki, sən uzun müddət istifadə eləyə bilərsən. Uzun müddət bu kəsimlər dəbdən düşməyəcək. Stil sahibi olmaq bunun yalnız sizə məxsus olması deməkdir. Geyimlərinizin ruhu olmalı, onu daşımaq da sizə özəl xüsusiyyətdirsə, demək ki, fərqlisiz. Daha dəqiq desək, dəbi hər kəs izləyir və hər kəs də dəblə ayaqlaşmağa çalışır. Amma stil sahibi olmaq, öz tərzini yaratmaq və bu tərzdə tək olmağı bacarmaqdır. Bugünkü buraxılışımızda dəb aləmində baş verən ən son yeniliklərdən, trendlərdən danışdıq. Anladıq ki, əbəs yerə moda keçici, stil isə qalıcı da deyilməyib. Çünki stil daha çox dərk olunmuş seçim və individuallıq barədədir. Trendlərdən aslı olmayaraq, hər zaman dəbli görünmək arzusu ilə bildiyiniz kimi deyil komandası yeni mövzunun axtarışına çıxır. O zamana qədər bilmədiklərimizi birlikdə öyrənək ki, sonda elə bildiyimiz kimidir deyə bilək.